Əlində az pulla iri həyət bacalı ev axtaran müştərilərimiz. Da bax, bu evdən yaxşısını tapmayacaqsınız. Üç maşınlıq həyət yanı sahəsi olan evdir. Belə də götürsək, iki dənə rahat avtobus yerləşdirəsiniz bu evin həyətinə. 33 500 manat. Da bu qiymətə nə verirlər? İnanın ki, 40 min, 45 min heç balaca həyətindən evlər yoxdur bu dəqiqə. Özü də evimiz yerləşir harda? Xırdalanında. Demək, evimiz iki otaqdan ibarət, tam təmir, çox səliqəli də təmiri var. Mətbəx hissəsi yerləşir bax bu istiqamətdə. Bir dənə bax yüngül otaq buradadır, təxminən 3-ün 3-ə. Bir dənə də iri otaq təxminən 6-nın 3-ə də bax buradadır. Çox iri, çox geniş evdir. Aynasının da qarşısı açıqdır. Cəmi 33 500 manat. Əziz izləyicilərim, bu evlə bağlı əlavə nə sualınız varsa, linkdə nömrəmi qeyd edirəm və bir daha qeyd edirəm. Bu qiymətə, bu iriliyində həyəti olan evlə əlavə tapa bilməyəcəksiniz. İstər yaşamağa, istər alıb kirayə verməyə çox əla təklifdir. Məndən bu qədər. Sağ olun.